Azərbaycan dilində xəbərlər proqramı Muambenin 15:00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Mayın 13-dən munisipal nəqliyyatın hərəkəti bərpa ediləcək. Bu barədə qurumlar arası Koordinasiya Şurasının iclası başa çatdıqdan sonra Koordinasiya Şurası nəzdindəki operativ qərargahın rəhbəri Georgi Qıbradzə bildirib. Qıbradzənin də qeyd etdiyi üzrə qeyri-iş günlərində tətbiq olunan qadağalar mayın 13-dən qaldırılacaq. Qeyd edək ki, munisipal nəqliyyat mayın 3-dən 12-sində daxil olmaqla işləmirdi. Mayın 13-dən tədris və təlim müəssisələri adi rejimdə fəaliyyətlərini bərpa edəcəklər. Ötən bir sutkada 31 pasiyent koronavirusdan dünyasını dəyişib. Virusa 1788 yeni yoluxma halı qeyd alınıb, 1251 nəfər sağalıb. 28532 ədəd test həyata keçirilib. Ağırlaşan epidemioloji vəziyyət fonunda peyvənləmə davam edir. Tələbət əsasən Çin istehsalı Sinopharmın ölkəyə gətirilməsindən sonra artıb. Yaxın günlərdə peyvənləmə məntəqələrinin sayının artırılması planlaşdırılır. Peyvənləməyə yazılmaq üçün vətəndaşlar qaynar xəttə 1522 nömrəsini zəng vurmaqla qeydiyyatdan keçə bilərlər. Epidemioloqlar vətəndaşları immunizasiyanın vacibliyi barədə xəbərdar edərək tənzimləmələrə ciddi şəkildə əməl etməyə çağırırlar. Qüvvədə olan tənzimləmələrin pozulmasına dair bir gündə 1276 fakt aşkarlanıb. Axşam 9-dan səhər 5-ədək. Yer dəyişməyə qoyulan qadağanın pozulmasına görə 69 nəfər cərimələnib. 1029 nəfərə qarşı isə maska taxmadığına görə sanksiya tətbiq edilib. Maska taxma qaydasının təkrar pozulmasına dair həmçinin 178 fakt aşkarlanıb. Daxili İşlər Nazirliyi yenidən vətəndaşlara müraciət edərək tətbiq olunan qadağalara əməl etməyə çağırıb. Əks təqdirdə qanunla nəzərdə tutulan bütün ölçülərə baş vurulacaq. ABŞ-ın Qida və Dərman Agentliyi Pfizer tərəfindən istehsal olunan peyvəndən 12 yaşdan etibarən yeniyetmələrdə istifadəsini təsdiqləyib. Buna dək 16 yaşdan yuxarı şəxslərin peyvənləməsinə icazə verilirdi. Ötən bir sutkada dünyada koronavirusa 677.000-dən artıq yoluxma halı qeyd alınıb. Ölüm hallarının sayı isə 11.000-i aşır. Virusun yayılması baxımından Cənubi Şərqi Asiya bugün birinci yeri tutur. Daha sonra Şimali və Cənubi Amerika ölkələri. Üçüncü yerdə isə Avropa qərarlaşır. Ümumilikdə dünyada koronavirusa yoluxanların sayı 158 milyon aşır. Pandemiyanın 3 milyon 300 min insan dünyasının dəyişməsi də qeyd olması faktdır. Mayın 13-dən təhsil müəssisələrinin birinci siniflərinə şagirdlərin qeydiyyatına başlanılır. Səhər saat 9-dan applikasiyaların doldurulması mümkün olacaq. Proses iyunun 5-də saat 18:00-da başa çatacaq. Qeydiyyat təhsilin idarəsi üzrə informasiya sisteminin rəsmi web səhifəsində mümkün olacaq və qeydiyyat prosesini uşağın valideyn və ya qanuni nümayəndəsi aparmalıdır. Sonuncu, 4-cü mərhələ iyunun 24-dən iyulun 10-u da daxil olmaqla məktəblərdə həyata keçiriləcək. Əvvəlki mərhələlərdə qeydiyyatdan keçməmiş və ya qeydiyyat qeydiyyatını dəyişdirmək istəyən şagirdlərim bu mərhələdə azad olan və artıq qalan yerlərdə qeydiyyata keçirilməsi baş tutacaq. Yeni seçki islahatı ilə əlaqədar müzakirələr davam edir. Deputatlar artıq ikinci gündür ki, sözü gedən islahatı ilə əlaqədar Kaçireti-də iclasda müzakirə aparırlar. İşgüzar qrup çərçivəsində bugün seçki administrasiyasının təşkili və məhkəmə davalarının müzakirəsi əsas məsələlərdir. İşgüzar qrup hansı seçki sistemi və texniki avadanlıq əsasında ölkədə seçkilərin keçirilməsinə dair mövqeləri dəqiqləşdirməlidir. Yeni seçki sistemi çərçivəsində MSK 17 nəfərdən təşkil olunacaq. Onlardan 8-i peşəkar qaydada seçiləcək. 9-u siyasi partiyalar tərəfindən təqdim olunacaq. Milli Hərəkatın planı necə olacaq? Partiya sədri bugündən konsultasiyalara başlayır. Onlar parlamentə daxil olacaqlarmı? Və müxalifətin merliyə vahid namizəd olacaqmı? Həm siyasi spektrda, həm də Milli Hərəkat komandası daxilində fikir ayrılıqları qeydə alınır. Milli Hərəkatın üzvü Zal Udumaşvilinin sözlərinə görə partiya bugündən razılaşmanın imzalanması məsələsində daxil olmaqla vacib məsələlər üzərində işləyə başlayır. Udumaşvilinin də qeyd etdiyi üzrə gələcək strategiyalara dair müzakirə aparılacaq. Udumaşvili fikir ayrılıqlarına baxmayaraq yekun olaraq parlamentə daxil olmaqla əlaqədar partiyanın ümumi qərar verəcəyini bildirib. Merliyə namizədə gəlincə Udumaşvili bildirib ki, Nika Melyanın merliyə namizəd olması onun mövqeyidir, lakin məsələyə dair konsultasiyalar baş tutmalı və qərar bundan sonra verilməlidir. İsraildə vəziyyət gərgindir. İsrail silahlı qüvvələrinin yaydığı məlumata görə Qəzza sektoruna həyata keçirilən cavab zərbələri nəticəsində
Həmasın 8 döyüşçüsü həlak olub. Fələstin tərəfi hücumlar zamanı 9 uşaq da daxil olmaqla 20 nəfərin həlak olması və 65 nəfərin xəsarət aldığına dair məlumat yayır. Buna da ki, isə İsrailə Qəzza sektoruna raket zərbələri endirilmişdir. Yayılan məlumata görə 150-yədəki raket buraxılıb ki, onların da böyük əksəriyyəti hava hücumlarından müdafiə vasitələri ilə düşürülüb. Raketlərin bir hissəsi insanları məskunlaşmadığı ərazilərə düşüb. Sadəcə bir insan xəsarət alıb. İsrail tərəfindən Əl-Əqza məscidindən silahı qüvvələrin çıxarılması ilə əlaqədar Həmasın irəli sürdüyü ultimatumun təmin edilməməsindən sonra raket hücumu edilib. Yerusalimdə isə Fələstinlilər və İsrail polisi arasında həftənin bazar ertəsi günü baş verən qarşıdurma zamanı xəsarət alanların sayı 400-ə çatır. İsraildə qarşıdurma artıq bir neçə gündür ki, davam edir. Fələstinlilər İsrailin qərarına etiraz edirlər. Qərara əsasən Şərqi Yerusalimdən Fələstinli ailələrin çıxarılması planlaşdırılır. Gürcüstanın İsraildəki səfirliyi ölkədəki Gürcüstan vətəndaşlarını xəbərdar edir və müvafiq təhlükəsizlik tədbirlərini əməl etməyə çağırır. İsraildəki Gürcüstan vətəndaşlarını Qəzza zolağından İsrailə endirilən raket zərbəsi səbəbilə cari ilin mayın ayının 10-da fövqəldə vəziyyət elan olunduğuna görə dair ciddi şəkildə xəbərdarlıq edirik. Təhlükəsizlik tədbirlərinə riayət edin, küçəyə çıxmaqdan çəkinin. Yaşadığınız yerin yaxınlığındakı raket əleyhinə sığınacaqlara sığının. Balkona çıxmayın və pəncərənin qarşısında durmayın deyə Gürcüstan İsraildəki səfirliyinin yaydığı bəyanatda qeyd olunub. Buxarest 9-luğu sammitinin birgə bəyannaməsində Gürcüstana yönəlik qəti dəstək ifadə edilib. Polşa, Rumıniya, Slovakiya, Macaristan, Bolqaristan, Çexiya və Baltikyan ölkələrin birinci şəxsləri eləcə də NATO-nun baş katibi və Birləşmiş Ştatlar prezidenti sammitdə iştirak ediblər. Onlar Mərkəzi Avropa, Baltikyanı və Qara Dəniz bölgəsinin ölkələri ilə əlaqələrin dərinləşdirilməsinə dair hazırlıq ifadə ediblər. Dialoq və praktiki əməkdaşlığı dərinləşdirmək üçün əsasən də qoşluğumuzdakı həmfikir tərəfdaşlarla işimizi davam etdirəcəyik deyə bəyannamədə qeyd olunub. Sənəddə Gürcüstan, Ukrayna və Moldovanın müstəqilliyi, suverenliyi və ərazi bütövlüyü üçün qəti dəstəyimizi təsdiqləyirik deyə bildirilib. Rusiya ilə əlaqələrdə pozitiv dinamika göz önündədir, deyə Azərbaycan prezidenti Bakıda səfərdə olan Rusiya Xarici İşlər Naziri ilə görüşdə bildirib. Onun sözlərinə görə Azərbaycan Rusiyanı dost, strateji tərəfdaş və qonşu ölkə olaraq hesab edir. Rusiyanın hərbiçiləri isə Azərbaycan arasında gərginliyin azaldılmasına kömək edirlər. Öz növbəsində Sergey Lavrov Dağlı Qarabağ ilə əlaqədar bildirib ki, çətinliklərə baxmayaraq sərhədlə əlaqədar məsələlər həll edilə biləndir. Tərəflər görüş zamanı digər iki tərəfli və regional əməkdaşlıq məsələlərində müzakirə ediblər. Ermənistanda növbədən kənar parlament seçkiləri iyunun 20-sində keçiriləcək. Prezident Armen Sarkisyan sərəncamı imzalayıb. Buna dək isə Ermənistan parlamenti ikinci cəhdlə baş naziri seçə bilmək. Bu isə konstitusiya ilə avtomatik olaraq parlamentin istifaya göndərilməsini nəzərdə tutur. Qeyd etmək lazımdır ki, formal xarakterli səsvermədə namizədlərin təsdiqlənməsi ilə əlaqədar parlament əksəriyyəti və müxalifət fraksiyaları arasında ilkin razılaşma əldə olunmuşdu. Bu siz 11.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 18.00-ə kimi sağolaşıram. Sağ olun, salamat qalın.